dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri, yəni 16 aprel, 16 oktyabr daha doğrusu tarixində güvən nəşrlərinin keçirdiyi sınav imtihanının Azərbaycan dili suallarının izahına baxmağa çalışacağız sizinlə. İzahat keçməmişdən əvvəl isə nə edəcəyinizi bilirsiniz yəqin ki. İzahlarımızı bəyənirsə, işinizə yarayırsa kanalımıza abunə olmalı, şərh yazıb videoları bəyənib paylaşıb bizə dəstək olmağı unutmursunuz inşallah. Deməli, qalanımızı seçib və tez bir şəkildə, cəld bir şəkildə sualların izahına baxaq. Birinci sualda hansı sözün neksis mənası səhv göstərilir deyil. Deməli, A, B, C, D variantındakı sözlərin mənasını eyni ilə burada yazıldığı kimi, burada yazıldığı kimi daha doğrusu yadda saxlayırsınız. Amma Y variantındakı söz səhvdir. Niyə? Çünki sujet sözünün mənası, əsərdə iştirak edən sürətlər yox. Əsərdə bir-biri ilə əlaqəli şəkildə, deməli, İnkişaf edən hadisələr deməkdir. Əsərdə bir-biri əlaqəli şəkildə inkişaf edən hadisələr. Yanlış olan, deməli, Y variantımızdakı sözdür. Keçək ikinci suala. Deməli, düzgün yazılmış ismi müəyyən edin. Yarmada ı-sız yazılıb. Ondan olur qab-qacaq, defsli yazılır, mermeyvə deyinilə. Sual cavabı, amma bağa yarpağı düzgün yazılıb, yəni bu formada yazılıb, burada düzgün qeyd olunub. Üzərində uzun danışacağımız bir sual deyil, yəni. Keçək üçüncü sual. Hansı cümlədən müzəhərət mənalı düzəltmə isim işlənib? Baxın, düzəltmə isim deyil. Acıqla iş görən zərərin çəkər. Acıqla sözü düzəltmə deyil. Burada la qoşmadı. Müzəhərət mənalı, amma qoşmadı. Bacarıq sözü isə bacarmaq sözündən bacarıq sözü yaranıb. Birincisi düzəltmədir, ikincisi isimdir, üçüncüsü də ki, mücərrətdir. Bizə həm deməli, ismi olsun, mücərrət olsun və düzəltmə olsun. Cavabımız elə olacaq B variantı. Damcı inadı ilə daşdələr yoxdur burada. Ofçu yolda, yolcu yolda, ofçu yolcu konkretdir. Təmiz hava girməni və həkim girər. Burada da düzəltmə sözümüz yoxdur. Cavab olur elə B variantı. Dördüncü sual. İnsan sözünün leksis mənasının olub olmamasını bilmək üçün nə etmək lazımdır? Sözün sinonimini müəyyən etmək lazımdır. Sinonimləri müəyyən etmək üçün baxın, müxtəlif kitablarda müxtəlif, daha doğrusu bu qaydaların müxtəlif qaydaların hamısı olduğu kimi qeyd olunub. Yəni sinonimi müəyyən etmək üçün lazım olan yollardan biri də onun, daha doğrusu sözün leksis mənasını müəyyən etmək üçün lazım olan yollardan biri də onun sinonimi müəyyən etmək olmasın. Sözün quruluşunu müəyyən eləməyin sinonim tapmağının əlaqəsi yoxdur. Sözün tərəfsini müəyyənləşdirməyin də eyni ilə əlaqəsi yoxdur. Sözün hecalarını müəyyənləşdirmək də, sözün quruluşunu müəyyənləşdirmək də leksik mənasını tapmağla əlaqəsi yoxdur. Sonra 5-ci suala baxaq. Hansı cümlədə toplu isimlər işlənmişdir? Deməli, sağ gedirsən ulusuna elinə. Burada el cəmaat mənasında işlənməyib. El sözü cəmaat insanlar mənasında işlənəndə toplu isim. Ona deyir, sadəcə gedirsən ulusuna elinə məkan mənası bildirir. Bax, yəni ulusuna elinə gedəsən. Bu mənada işlənməyib. Yəni ulus el bir məkan anlayışı ifadə edib burada. Toplu isim kimi ona görə götürmürük. Sonra B-də Misir qılınc bağladı aram belinə. Bunu bildik. B-də deyil, böyük Koroğludan qalmış yadigar budur dəstəsində barmaq yeri var. Baxın, dəstə, yəni insanların bir yerə birləşməsi halında, deməli toplumu halında yaranan bir anlayış deyil burada. Bu, qılıncın dəstəsindən söhbət edir. Dəstəsində barmaq izi var. Böyük Koroğludan qalmış yadigar budur dəstəsində barmaq izi var. Bu, qılıncın dəstəsindən söhbət edir. Ona görə bu da toplu isim deyil. Amma fələyin cəbirindən, el tənəsindən, bax, el tənəsi, elin, yəni insanların tənəsi. Burada el insanlar, cəmaat mənasında işləyib, düzgün cavabımız elə C-dir. Sonra digər variantlarda məncə baxmağa ehtiyac yoxdur. O gün ki, sənə xalq edər, xalq etmək burada xalq mənasında işləməyib, yəni xalq etmək yaratmaq mənasındadır. Üzüm salxımları, salxım, nar, bunlar da bildiyimiz kimi toplu isim götürmürük. Yəni, artıq bunların dərinliyi ilə izahını vermirəm. Video çox uzun olmasın. 6-da hansı sözünün yazılışı ilə deyilir ki, fərqlənmir deyir.
Nədən baxırıq? Arzu edilən sözündə yoxdur. Cavabımız A-dır. Digərlərinə baxaq nə fərq olur. Audio kaset bu burada audio yələv olunur. Halo olur burada A düşür. Eynadlı burada olur eynadlı. L keçir D-ya. Ələyri burada İ düşür. Ələyri belə yazılır. Amma arzu edilən sözündə arzu edilən tələffüz yazılışda heç bir fərq olmur. Sonra 7-ci sual. Nümunədə fərqləndirilmiş sözlər nə üçün anonim hesab etmək olmaz? Bizə kitab alma. Vurğu hara düşdü? A-ya. Yəni vurğunu elə göstərməyir. Təbii ki, üstdən göstərir. Alma çox dadlı idi. Alma çox dadlı idi. Düşür sona. Niyə amma onu götürmür? Çünki vurğusuna görə fərqlidir. Cavab olur B variantı. Yəni, vurğusuna görə fərqlənən sözlər bildiyimiz kimi amonim ola bilməz. Amonim deyilişi və yazılışı eyni, mənaları isə tamamilə fərqlidir. Həm deyilişi, həm yazılışı. Bunu eyni demədik, yaxud bunu alma dedik. A-ya saldıq vurğunu, alma dedik. Sona saldıq vurğunu. Yəni, amonimdə vurğu fərqi falan da olmamalıdır. Yəni, deyiliş də eyni olmalıdırsa, deməli, fərq ola bilməz burada. Sonra, nəyə baxırıq? 8-ə. Hansı cümlədə altından xətt çəkilmiş sözü amonim kimi iki fərqli mənada düşünmək olar? Baxın, düzgün cavabı deyəcəm birbaşa, çünki digərləri ilə sizə yoruram ki. İlə sözün baxın, yəni burada başqa bir heç bir mənasını düşünə bilmirik. Qorunma sözündə, artıq sözündə, sonra nə bilim, var sözündə. Var sözünün amonimliyi var. Yəni, varmaq, arası çatmaq, sonra bu var predikativ sözü, sonra var dövlət mənasında olan var. Artıq sözündə amonimliyi var. Zərf kimi, sifət kimi, ədat kimi. Sonra ilənin də amonimliyi var. Qoşma və bağlayıcı kimi. Qol sözünün də var. İnsanın qolu. Sonra futbolda vurulan qol, imza. Amma bunların hamısında yalnız bir mənada düşünülür. Amma dolu sözünə baxın. Bir dolu qabı, dolu qabı da sındırmış. Kimsə, məsəl üçün əli, dolu qabı, su ilə dolu olan qabı burada sifət olur. Dolu qab, boş qab, dolu qab. Dolu qabı sındırmışdı. Düşündük bunu sifət kimi, düzdür, boşuna istəyir. İşte deyirik ki, dolu, o yağış, dolu, yağan. Dolu, burada olur isim, qabı sındırmışdı. Yəni, dolu yağıb, iri-iri yağıb, qabı sındırıb. Cavab olur, D variantı. İki fərqli mənada amonimini düşünə bilirik. Sonra baxırıq 9-cu sual. Nöqtələrin yerinə hansı fikri yazsaq daha doğru olar? Sonu ki, hərbi ilə bitən çox hecalı sözlərə, çox hecalı sözlər deyir. Yəni, tək, dərk, yük, nə bilim, türk, bunlar tək hecalı, bizdən çox hecalı sözlər deyir. Sayla başlayan şəkildə artırdıq da, ki, əvəzlənməsi baş vermirsə. Deməli, bu söz quruluşuna görə sadədir, əlaqası yoxdur. Kökünün son hərfi ilk kimi tələffüz olunur. İlk kimi tələffüz olunsa, tələffüzdə ki-yə keçər. Sayt artıranda daha doğrusu ki-yə keçər, əgər ilk kimi tələffüz olunsa. Anıc qanunda tabi olmağının da əlaqəsi yoxdur, nitq hissəsində əlaqəsi yoxdur. Kökünün son hərfi ki kimi tələffüz olunur. Bəli, məsəl üçün şərik sözü. Şərik sözü tələffüzdə şərik deyilir. Şərik demirik ki, düzdür. Ya təbrik. Təbrik demirik ki, təbrik deyilir. Tələffüz sayında maşınlar şəkil sağlatıranda da ki-yi əvəzlənməsi olmur. Yəni, şəriyin, təbriyin demirik. Olduğu kimi qalır. Şərikin, təbriki. Cavab olur, Y variantı. Sonra 10-cu sual. Sxema əsasən uyğun olmayan bəndi müəyyən edin. Burada sinonimləri verib biz sinonim olmayan götürəcək. Abırlı, ismətli, mənaları eynidir, hər ikisi də eynidir, səsdir, sifətdir. Bircə bərabər eyni yaxın mənalıdır, hər ikisi də sifətdir, sinonim olar. Birlik, ittifak, yaxın mənalıdır, hər ikisi də isimdir, olar. Baha qiymətli, hər ikisi sifət və yaxın mənalıdır, olar. Şirinlə şəkərsə, yəni məncə bunu rahatlıqla taparsınız. Sinonim ola bilməz. Mənaları yaxındır, düzdür, amma şirin sifət şəkər ismi olduğuna görə sinonimlərdə fərqli hissəsi qətiyyən ola bilməz. Yəni bir mənatay sifət, bir mənatay isim və sifət, say, fiil, zərf qətiyyən ola bilməz. Hər ikisi eyni hissəsi olmalıdır. Bu eyni ilə antonimlərdə aiddir. Ona görə cavabımız olur B variantı. Sonra 11-ə baxırdıq. Buradadır. Bir aşağıdaymış. 11.
Hansı söz həm konkret, həm də müzərrəd isim kimi işlənə bilər? Baxın, saat sözüdür niyə? Vaxtınızı digərlərindən alın. Kitab konkret ola bilir. Necə müzərrəd olur? İşıq necə müzərrəd olur? Əqrəb necə müzərrəd olur? Olsun səs. Saat isə yəni zaman mənasında müzərrəd oldu. Deyirsən ki, 5 saat oxudum. Yəni 5 saat deyəndə bura 5 dənə bu varlıq olan, qolumuza vurduğumuz və divardan asdığımız 5 saatdan söhbət, 5 dənə saatdan say olaraq söhbət getmiş ki, zamandan söhbət gedir. Bu zaman olur müzərrəd. Bu divardan asılan, qolumuza taxdığımız isə olur konkret. Yəni həm müzərrəd həm də konkret kimi saat sözünü düşünə bilərik. Belə hesab edirəm ki, burada sizə qaranlıq qalın, nəsə olmaz? 11-ci sualdır. 12. Texnologiya və texnolog sözləri üçün ortaq bu niyə çevrildi? Ortaq cəhətdir. Texnologiya və texnolog sözləri üçün ortaq cəhətdir. Texnologiya, baxın burada deməli, birinci olmuş keçir aya. Texnologiya. Burada texnolog. Birinci olmuş keçir aya. Hərəsində bir dəyişiklik oldu. Texnologiya. O birinci o keçdi aya. Texnolog. Birinci a o keçdi aya. Qıdı olduğu kimi qaldı. Qıflan olmur. Deməli, vurğun üçüncü ortaq cəhət lazımdır bizə. Vurğun üçüncü ezanın üzərinə düşməsi. Texnologiya. Bəli, üçüncü ezəyə düşür. Loya. Texnolog. Burada isə ikinci ezəyə düşür. Birində 3-ə, birində 2-ə düşdüyünə görə A hərisinin ortaq, ikisi üçün ortaq deyil. Sözlərdə ahəng qanunun pozulması, bəli, ahəng qanunu pozulub hərisinin ortaq cəhətdir. Götürürük. Deyilişi və yazılışı arasında bir fərqli məqam olması, bəli, hərisində olar A-ya keçdi, birinci olar. Bu da ortaq cəhətdir. Dolaqlanmayan qalın saytın olması. Dolaqlanmayan qalın saytın olması. Dodaqlanmayan qalın saytın olmaz. Deyir sözlərdə, ikidə deyir sözlərdə ahəngin pozulmaması. Ya ona görə ikini götürmür. Pozulması demir, pozulmaması deyir. Amma hər ikisində də pozulub axı. Ona görə ikini götürə bilmirik. Çıxdı iki. Üç idi deməli biri. Deyişik yazarışlarında arasında bir fərqli məqam var. Bəli, A-lar. Dodaqlanmayan qalın saytın olması. Bəli, A. A-lar dodaqı. Biz tələfüsə baxırıq axı sözün fonetik təhlilində. Hecə vurğu ahəng qanunu istisnasında olar yazılışdadır. Cavab olur 3-dən 4 deyə bilərəm. 13-ə. Hansı cümlələrdə məcazi mənada işlənmiş söz var? Çörəyin böyük xəmirin çoxundan olur. Yoxdur burada. El çalışır yer sevinir, yerin sevinmək. Məcazidir burada sevinmək. Ağıllı düşmən nadan dostdan yaxşıdır. Burada yoxdur məcazi mənada. Ağıllı düşmən nadan dost ola bilir. Yüngül istirab. İstirabın yüngüllüyün ağırlığı necə ölçə bilir? Yoxdur təbii ki. Yəni burada da məcazi mənada işlənir. Cavab olur 2 ilə 4. Sonra 14. İsim işlənməmiş cümlələri müəyyən edin. Baxaq yerdən. Səhər 5-də yuxudan. Yuxu sözü isimdir. Bu mənim həyatımdır. Həyat sözü isimdir. Mənə aydın oldu ki, əvəzliyi, aydın olmaq feil. Sonra mənim ki, köməkçin istəsi, qarşıya zərf deyim. Qoyulanlara feildir. Nail olmaq üçün yoxdur. Lazım olan hər şey öyrənmək olar. Yoxdur burada isim. Tezliklə sizə deyəcəklər ki, bunu kimsə başqası etməyəcək. Burada da isim yoxdur. Və anladım ki, mən özüm dəyişməyənə kimi heç nə dəyişməyəcək. Burada da yoxdur. İşlənməmişdir. Elə 1, 2, 3, 4 ilə 5-də işlənib həyatımdır yuxudan. Yəni, ən azı bunlara baxdım. Sonra şimdi ola bilim, şimdi ola bilmək bu feilin tərkibsizdir. Yəni, ən azından yuxu və həyatım sözləri var. 4 ilə 5-də işlənib, 1, 2, 3-də işlənməyib. Keçirik 14-də 15-ə. Verilmiş sözlərin yazılış və tələffüzündəki fərqli məqamlarla bağlı uyğunluğu müəyyən edin.
bir fərqli məqam var, iki fərqli məqam, üç fərqli məqam var. Bunu abaddaşmaq deməli T-D-yə keçir, L-D olur, sonunda da Q-X olur. Üç fərqli məqam olduğu yazırıq bura. Bir salat T olur, yazırıq bir fərqli məqam yuxarı 1-ə. Cavanlaşmaq L-N-yə keçir, Q-X-yə iki fərqli məqam. C-N-də yazırıq 2-yə. Əziyyət, əziyyət bir fərqli məqam olur. Yanın bir düşür, yazırıq 1-ə. Kahinədə heç fərqli məqam olmur. Deməli, 1-ə B-D, 2-yə C, 3-ə A. 1-ə B-D, 2-yə C, 3-ə A. Cavab olur C variant. Sonra 16. Hansı isim mənsubiyyətə görə dəyişəkin digərlərindən fərqlənəcək? Asqın, nə oldu? Çıxıntın, nə oldu? Ekspertizan, yəni sənin ekspertizan nə oldu? Üzr istəyirəm. Maddən, nə oldu? O mənafə sözündə mənafəyin olmur. Mənafəyin. Mənafəyin bu formada olur. Cavab olur D variantı. Sonra 16. Sözlərin leksik xüsusiyyətlərini nəzərə alaraq cədvəl ardıcıllıqla doldurun. Bura yalnız tək mənalı olan söz yazılmalıdır. Bura yalnız çox mənalı olan söz yazılmalıdır. Burada yalnız amonim yazılmalıdır. Yəni birinci gələn sözümüz yalnız tək mənalı olmalıdır. Çox mənalı olan gəlsə, amonim olan gəlsə səhvdir. İkinci də yalnız çox mənalı, üçüncü də yalnız demək amonim gəlməlidir. 8. İkinci baxın, əqrəb. Əqrəb sözü yalnız çox mənalı olmadı, amma amonim də ola bilir. Həşərat bir də ki, saatın əqrəbi. Getdi bu. Qala sözü. Birinci gələn söz yalnız tək mənalı olmadı, amma amonim ola bilir. Qala, yəni tikili. Bir də nəyisə qalamaq, alışdırmaq və ya üst-üstə qalamaq, toplamaq mənasında. Birinci gələn amonim də ola bildi. Amma yalnız tək mənalı olmadı. Deyə də getdi. Daş, yenə də amonim ola bilir. Daş, yerdəki daş, maddə, bir də ki, daşmaq feyli. Bu da amonim oldu, getdi. Çaxmaq da amonim ola bilir. Birinci gələn söz yalnız tək mənalı olmalıdır, yadda saxlayın. Çaxmaq, yəni, yox, daha doğrusu, çaxmaq necə amonim olurdu? Amonim olmur, yox. Çaxmaq bir alışdıran, düzdür. Bizim dediyimiz jajqalqa, çaxmaq, nəyisə vurmaq. Harasa çaxmaq, onun kökü çaxdı da, maq orada deməli məstərdir. Amma baxın, boz sözü amonim ola bilir. Boz xəstəlik növü var, bir də rəng kimi. İkinci gələn amonim ola bilir, yanlışdır. Amma baxın, moruq sözünə baxın. Moruq yalnız tək mənalı ola bilir. Maşın məsələsində, nə bilim, deyil, mübadilə maşıdır. Məcazi mənalı, nə bilim, çox mənalı, yəni məcazi mənalıdırsa çox mənalı oldu. Kütülə sözü də amonim ola bilir. Necə? Kütülə bir çəki, bir də ki, insanlar cəmiyyət deyir, kütülə axın elədi, insan toplusu. Amonim ola bilir. Ona görə cavab olur A variantı. Yəni, maşın sözü amonim ola bilmir. Moruq sözü çox mənalı ola bilmir. Amonim ola bilmir. Bizə də bu lazım idi, yəni. 18-ə baxırıq. Şagiddir sözünün səs tərkibinə görə təhlillə bağlı səhv fikirdir. Tələffüzün yazırıq. Yaza bilsək. Şagird. Əla yazdım. Deməli, nə olur? Burada birinci dıtıyə keçir, sondakı rıda düşür. Yazılış ilə deyiliş arasında bir fərqli məqam var, yox, elə iki fərqli məqam var. Bizdən də səhvi istəyir, cavab al. Ahınc qanunu tabi deyil, düzdür, üç cavabdır, düzdür. Vurğu ikinci cavabın üzərində düşür, bəli, şagirddir. Saatlərdən biri uzun tərəf sorunu şagird, bəli, ah.
buz hansı bente frazoları birleşmeli? Hem sinonimi hem de antonimi verilmişdir. Baxın, düzgün cavabımız ələ keçirmək, digərlərini oxuyub vaxtınızı almayın. Ələ keçirmək nə isə mənimsəmək, özünküləşdirmək. Ələ gətirmək deyil, mənəyə gəlir, oldu sinonimi. Əldən vermək isə onu, yəni özündən, demək, əldən buraxmaq, əldən vermək, səndən getməsi də, yəni səndən uzaq olmasın. Onlara əks antonimdir. Cavab olur D variantı. Baxırıq 20-yə. 20 aşağıda qaldı onda. Hə. İsimlə bağlı doğru fikri müəyyən edin. Bütün isimlər cəmi şəkilçisi qəbul edə bilir? Yox. Məsələn, cəmaatlar olmur. Bizə yanlışdır, bizə doğru lazım. Bütün xüsusi isimlər ümumi isim kimi işlənə bilir. Məsələn, elə mənim adım Elvin. Ümumi isim kimi işlənə bilmir. Bu da getdi. Bütün mücərrəd isimlər quruluşda düzəltmədir. Xeyr. Məsələn, bayaq deyil, saat sözü sadədir. Bu da getdi. Bütün isimlər qrammatik cəhətdən ad bildirir. Bəli, isim desə ad bildirəcək də adı üzərində isim əşyanın adını bildirir. Düzgün cavab D variantı. Bütün isimlər hər üç şəxsin şəxsonluğunu qəbul edə bilir. Məsələn, şikaf sözü. Şikafdır. Bütün şəxsin şəxsonluğunu qəbul edir. Amma görək birinə ikini eləyirmi? Yox, şikafam, şikafsan, şikafıq olur mu? Olmur. Yerdə yanlışdır. Üzürlü sayın, biraz boğazım qıcıqlanır. Baxaq 21-ə. Nümunələrdən biri çox mənalı söz kimi işlənə bilmir. İşlənə bilmir deyir. Deməli, beyin sözü işlənə bilir. Nə bilim, necə deyə bilər nümunə görə? Alıma gələcək. Maşının beyni məsələcə. Məcazi mənalı. Qol, çayın qolu. Ayaq, kəndin ayağı. Ürək deyir, o mənim ürəyimdir. Məcazi mənalı. Həqiqdən kimisi çox istəyəndə deyirsən, o həqiqdən də ürəyin olmur ki, məcaz olur. Mədə sözü isə çox mənalı söz kimi işlədir. Yəni, məcaz mənada işlədə bilmirik. Məcaz mənada işlədə bilirsə, demək o çox mənalıdır. Mədəni isə işlədə bilmirik. 22. Tələffüz şəkli verilmiş hansı sözdə hecə sayı digərlərindən çoxdur. Lənət sözündə heç bir düşmə yoxdur. Yazılanda da belə yazılır. Məşəl də, vədə də, mədən də. Təəssüf sözü isə iki ə ilə yazılır, tələffüzdə biri düşür. Ona görə deməli, hecaların sayı çox olurdu, bəli, hər sayı bir heca deməkdir. Cavab olur B variantı. (gülüyor) 23. Hansı cümlələrdə iki sayı səsin uzun tələffüz olunduğu söz işlənmişdir? Deməli, uşaq sirlərini xəyali, burada yalnız adı dostu ilə bölüşürdü, getdi. Xəyali sözündə bir dənə, o da A. Etinasız, etinasız, E, A. İki dənədir, münasibət, burada bir dənə A-dır. Deməli, B-də var etinasız sözü. Müəllim çətin mövzunu bir son, mahiranə, mahiranə, A, A, hər iki uzun tələffüz olunur. Bir vəfa burada da yalnız idi. İki dənə saytımızın tələffüz olunduğu etinası və mahirəni sözlər, yəni 2 ilə 3. 24. Burada biraz qəribə sözlər qoyublar. Yəni, bunun mənasını bilməyiniz biraz mümkünsüzdür, deyərdim. Baxın, qovaq sözü deyən sözlər amonun xüsusiyyətinə malikdir. Yəni, mən belə düşünürəm ki, qovaq sözünün amonimliyini bəlkə də çoxunuz bilmirsiniz. Qovaq həm ağac növüdür, bir də qovaq quşların tüklərinin arasında olan kəpək, mağ deyirik biz lor dildə, odur. Yəni, bu mənədə amonim ola bilir, lüğətdə var. Yəni, baxın, özümdən demirəm, indi çoxunuz deyirsə, bu nədir, bu belə söz olar. Amma yəni, mən özümdən demirəm, təbii ki, var. Amonim ola bilir. Ağac bir də ki, kəpək. Yəni, o saçda, tükdə olan kəpək. Bir götürürük. Qırğın bir isim olur. Deyir, qırğın başladı. Nə başladı? Yəni, dava mənasında qırğın. Bir də qırğın insan, yəni küskün, qırğın. Bu mənada bir də sifət ola bilir. İçində götürürük. Başçı olmur, güldürmək olmur. Bir də uçmaq söz olur. Uçmaq bir dağılmaq, yəni sökülüb tökülmək. Bir də uçmaq havaya qalxmaq, qanadlanmaq.
Cavab olur 1-2-5. Sonra 25. Hangi sözlerde nöqtədən yerinə nə deyir? Ü hərfi yazılmalıdır. Yəqin ki, düz oxuyorum. Ü hərfi yazılmalıdır. Mühüm yazılır. Bəli, ü olur burada. Mühim yox, mühüm. Müdir də idi. Getdi. Süxurdu burada. Süxur. Önəni götürürük. Ümiddə idi götürmürük. Gürurlu da gürurdu. Üdü götürürük. 1-3-5. 1-3-5. Mühüm, süxur, gürur. Önəndir. Müdir, ümid, inəndir. 26. Terminlərə aid səhv fikirləri müəyyən edin. Bu sözlərin hamısının yazılışı ilə deyilişi fərqlənir. Terminlər. Məsəl üçün, isim termində yazılışı ilə deyilişi fərqlənmir. Səhvi istir elə biri birdir. Elmin müxtəlif sahələrinə aid olur. Bəli, götürmürük. Düzdür, yəni. Əsasən, bədii əsərlərdə öz əksini tapır. Terminlər. Elm əsərlərdə öz əksini tapır da yanlışlıq eləmirəmsə. Terminlər bədii əsərlərdə hər hansı elm sahəsinə aid olan sözlərdirsə, elm əsərlərdə öz əksini tapacaqdır normal olaraq. Üçdə yanlışdır. Yanlışlıqla qabağından belə sözlər hər kəs tərəfindən anlaşılmır. Düzdür, yəni anlaşılmır. Elmi anlayış harada meydana gəlirsə, termində həmin xalqın dilində yaranır. Bəli, məsəl üçün, nə deyim, internet sözü deyək ki, İngiltərədə yaranıbsa, internet özü, internet anlayışı ilk dəfə İngiltərədə yaranıbsa, misal olaraq deyirəm, ama ilk dəfə İngiltərədə yaranıbsa, o söz deyək ilk dəfə, termin. Yəni, söz özü deyil, ilk dəfə orada yaranacaqda, bu da düz. Yanlış olur o zaman 1 və 3. 27. Uyğunluğu müəyyənləşdirin. Səslərin sayı-hərflərin sayından azdır. Səslərin sayı-hərflərin sayından çoxdur. Səslərin və hərflərin sayı bərabərdir. Baxaq, ailə sözündə yı əlavə edirik. Deməli, səsin sayı hərfdən çox oldu. Buraya yazılıq. Ailə, deməli, yeni artırdıq. Səs hərfdən çox oldu. Aydılır, bəli, A var. Deməli, 2-yə. Maaş. A-nın biri düşür, digəri uzun tələfiz olunur. Səs hərfdən az oldu. Aydılır, bura. Qənaət. Yeni qaydada heç bir dəyişiklik olmur. İndi bunu mən bura necə yanaşım da? Yəni, bu sözdə yeni qaydada heç bir dəyişiklik olmur. Buraya yazmalıyıq. Eynək. Heç bir dəyişiklik olmur. Buraya yazmalıyıq. Bədidə isə eynin biri düşür, digər uzun tələfiz olunur. Yəni, səs hərfdən az olur. Buraya yazırıq. B, A, E, sonra C, D. Yəqin ki, düz dedim. Qənaətdə heç bir dəyişiklik olmur. Təzə qayda ilə yanaşırlar. Yəqin ki, təzə qaydada belədir. Köhnədə isə olurdu. Heç bir dəyişiklik olmur qənaətdə. Eynəşdə heç bir dəyişiklik olmur. Bədi ilə maaşda səs hərfdən azdır. Yəni, B ilə C-də. Bu eyni B ilə E-də də. Bura yox. Bura yazmalıyıq. Bədi ilə maaşda səs hərfdən azdır. Ailədə isə çoxdur. Yazırıq. Bura. Deməli, B, E, A, C-dir. Cavabımız belədir. Yəqin ki, qapalılar bitdi. 28, 29, 30 mətnə aiddir. Bunu da ayrıca bir qısa video kimi çəkib üzrünə paylaşacağım. Bu qədər uşaqlar, uğurlar hər birinizə. İnşallah sınağın nəticələri istədiyiniz kimi olar. Əziyyət çəkmişsinizsə, inşallah ki, olacaq. Hər birinizə uğurlar.